bizim milli bayramımız Novruz bayramı ola bilsin bəziləri irad tuta ki bu bizim islama aidiyyəti yoxdur amma heç bir eyb yoxdur nə olsun ki islama aidiyyəti yoxdur bir çox şeylər İslamda yoxdur amma biz onu eləyirik hər İslamda olmayan o deməkdir ki o düz deyil bizim milli bayramımızdır qədim bayramdır İslamdan öncə yaranmış bir bayramdır əvvəla dedik məsumlardan hədis dedik ki Baharın gəlişi sənə qiyaməti xatırlatsın. Ölü necə dirilirsə, onu xatırla. Rəvayət var ki, Salmanu Farisi bir gün peyğəmbərə bir şiir niyyat gətirir, bu günkü dillə desək, fauluda idi, səhv eləmirəmsə. Fauluda deyirlər o şiirin adına. Fauluda gətirir. Peyğəmbər dadır bundan yeyir və çox bəyənir, çox xoşu gəlir. Salmanı Farsdan zahirən Salmanı Farsı olur. Soruşur: "Bu nədir belə? Nə münasibət?" Dedi: "Ya Rasulullah, peyğəmbər sağ olsun. Bəs bu gün bizim Noruzumuzdur, bayramımızdır." Peyğəmbər buyurdu ki: "Nə bayramdır bu belə? Nəyi qeyd edirsiniz? Burda nələr edirsiniz?" Dedi: "Ya Rasulullah, bu bayram, bu bayramda biz kasıpları, fəqirləri axtarırıq, yoluxuruq." Biz xəstələrə gedirib baş çəkirik. Biz ölülərimizi ziyarət edirik, yad edirik. Biz yetimlərə nəvaziş göstəririk. Ağsaqqal ağbiçəkləri axtarırıq. Biz əynimizə ən qəşəng təzə paltarlarımızı geyinirik. Biz evlərimizi təmizləyir. Peyğəmbər deyir: "Kullə yəmən, Noruz ilə hər gün Noruz olsun." Elə hər gün Noruz olsun. İslam da bizə bunu deyir də. Düzdür ki, bəzi xurafətləri çıxmaq şərtiylə ailə bilim qonşunun qapısını qulaq falına çıxıb nəyin bunlar xuraafətdir, bunlar olmaz. Bunlar haram işlərdir. Kiminsə evini qulağa asmaq, pusmaq, güdmək nə demə? Bu xuraafət. Bunun kimi xuraafətləri çıxmaq şərti ilə kulliyomun Noruz olsun elə nə olar? Hər günümüz yenə yəni, olsa, hər günümüz elə Noruz olsun. İslam dinləram onu deyir də. İslam da deyir get böyükləri uğur baş çək də. İslam da deyir ki elə get xəstələrə baş çək də. İslam da deyir ölüləri və yad elə də. İslam da deyir yetimlərə nəvaziş görsət də. İslam da deyir əyinizi səliqəli təmiz saxla, evi təmiz saxla. İslam bəyən bundan qeyrisini deyir. Bizim bayramımız da İslamdan neçə min il əncə bunları bizə deyib. Bunları insanlara deyib. Ona görə də peyğəmbər bu bayramı təyid edib, xoş gəlib deyib ki hər gün elə Noruz olsun təbii iki qrafatlar çıxmaq şərti